Salam hörmətli tamaşaçılar, mən Bahadur Seydov, Demədi Demə kanalından yepyeni bir video ilə qarşınızdayım. Videonu bəyənsəniz, videonun altındakı bəyən düyməsini basaraq kanalımıza dəstək olmağı unutmayın. Artıq çəkidən əziyyət çəkənlər üçün, bəlkə də gündə 100 dəfə bu sözü eşidirsiniz. Əminəm ki, gah maraqla, gah ümidlə baxdığınız bu cür videolar bəzən sizi təəssüfləndirir də. Əslində, bütün üsullar sırf insan sağlamlığına xidmət eləsəydi, nə vardı ki, bəzən hansısa dərman vasitəsinin yaxud süni qida məhsulunun satışı üçün də bu cür videolar hazırlanır. Mən isə çalışıram ki, öz abunəçilərimə daim təbii və əl çatan, eyni zamanda orqanizmə zərər verməyəcək arıqlama üsulları haqqında danışım. Bu gün də artıq çəkidən qurtulmağın daha bir üsulundan danışacağam. Əziz dostlar, maykaların köynəklərin üzərinə istədiyiniz yazı və ya şəklin həkk olunmasını istəyirsinizsə, t-shirtlərində müraciət eləyə bilərsiniz. Bu t-shirtlər 70 dəfə yulmağa qədər davamlıdır. Bunu Demədi Demə kanalından gördüyünüzü desəniz, sizə 20% endirim olunacaq. Bu vasitə İranda piylənmənin qatili adını alıb. Qonşu ölkənin tibb alimlərinin birinin apardığı təcrübə nəticəsində məlum olub ki, bu üsul bir ayda tam 15 kg arıqlamağa kömək eləyir. Artıq çəkinin yaranmasının ən əsas səbəblərindən biri də orqanizmdə maddələr mübadiləsinin ləngişlənməsidir. Bu prosesin sürətlə baş verməməsi qida məhsulları vasitəsilə orqanizmə daxil olan maddələrin bədən tərəfindən düzgün sorulmamasına səbəb olur. Beləliklə, bədəndə artıq yağlar depolanır. Kökəldikcə hər bir hüceyrə yemək tələb edir. Get-gedə yemək normanız da artır. Bəzən gün ərzində daimi aclıq hissi də yaranır. Artıq çəki və daimi aclıq bu ikisi bir-birinə uyğun gəlmir axı. İranlı alimin apardığı təcrübə nəticəsində tapdığı yeni üsul artıq çəki ilə savaş qabiliyyəti vəd edir. Alimin apardığı təcrübədə könüllü olaraq 44 qadın iştirak edib. Bu qadınlar 2 qrupa bölünüb. Qadınlar 3 ay ərzində yalnız alimin yazdığı xüsusi pəhriz vasitəsi ilə qidalanıblar. Eyni yemək rejiminə riayət edən qadınlar eyni həcmdə də kalori itiriblər. Lakin sonda məlum olub ki, birinci qrup iştirakçıları öz çəkisinin 14.64%-ni, İkinci qrupun iştirakçıları isə cəmi 4.91%-ni itiriblər. Maralı məqam məhz burada meydana çıxıb. Sən demə alim, öz sınav obyekti olan qadınların gündəlik pərhisinə cüzi fərq daxil edib. Birinci qrupdakı qadınlar gün ərzində yedikləri 100 qram qatığa 3 qram zirə əlavə ediblər. İkinci qrupun yediyi qatıq isə zirəsiz olub. Bəli, tam düzgün anladınız. Arıqlanmaq üçün daha bir təbii vasitə də zirədir. Bütün qədim tibb kitablarında zirənin sağlamlığa faydası haqqında məlumat var. Hətta İbn Sina da onun faydaları haqqında yazıb. Zirə orqanizmin bütün hüceyrələrində maddələrin mübadiləsini sürətləndirir. Hüceyrələrin yenilənməsinə kömək edir. Zirənin tərkibi çox zəngindir. Hormonal problem yaşayan qadın və kişilər zirədən bol istifadə etməlidir. Hüceyrələrin yenilənməsində, allergik xəstəliklərin müalicəsində, qanda xolesterolun səviyyəsinin azalmasında zirənin əhəmiyyəti böyükdür. Qida rasionunda daim zirəyə yer ayıran insanların qan damar sistemlərində də problem olmur. Təbii ki, qan dövranının yaxşılaşması qan laxtalanmasının da qarşısını alır. Bu isə infarkt olma riskini sıfıra bərabərləyir. Zirə yağı da zirənin özü kimi faydalıdır. Necə deyərlər, min bir dərdin dərmanıdır. Daim zirə yağı qəbul edənlərin dəriləri şəffaf olur. Hətta əvvəldən dərdə qalan çapıq və ya yara izləri də tezliklə sağalır. İmmun sistemini də daim stabil saxlamaq üçün hər gün ya bir qaşıq zirə toxumunu yemək lazımdır, ya da elə o miqdarda zirə yağı içmək faydalıdır. Həkimlər məsləhət görürlər ki, tez-tez əsəbləşənlər də zirəyə müraciət eləsələr pis olmaz, çünki zirə sinir sisteminə müsbət təsir göstərir. Zirə toxumunun yaxud zirə yağının ac qarına qəbul edilməsi mədə bağırsaq xəstəliklərini İran aliminin tədrincə desək, qətlə yetirir. Zirə ilə arıqlanmağı məsləhət görən İran alimi daha irəli gedərək deyir ki, hər gün ən azı 3 qram zirə toxumunu qəbul etmək xərçəng riskini də azaldır. Zirənin tərkibindəki B1, B2, B6 vitaminləri təzə ana olan qadınlarda süd artımına da kömək edir.
Qədim tibb kitablarından o da məlumdur ki, zirənin qurd xəstəliklərinə də istifadə eləmək olar. Eyni zamanda cinsi orqanların infeksiyon xəstəlikləri, məsələn, göbələk xəstəliyində də zirə yağı içmək faydalıdır. Çünki zirənin tərkibindəki zəngin kimyəvi maddələr orqanizmdəki yad bakteriyaları məhv eləmək gücünə malikdir. Artıq çəkidən qurtulmağın daha bir təbii üsulu olan zirənin faydaları gün-gündən, il-ildən kəşf olunmaqdadır. Sadəcə biz bu yeniliklərdən yaxud qədim müalicə üsullarından çox zaman xəbərsiz qalırıq. Elə buna görə də bu cür videoları hazırlamağı özümə borc bilirəm. Arıqlamaq üçün qatıq möcüzəsi. Qatığın faydaları haqqında hamımız bilirik. Amma müxtəlif ədviyyatlar qatılan qatığın yel xəstəliyinin müalicəsində xeyirli olduğunu indi biləcəksiniz. Ədviyyatlı qatıq daim şirniyyat yemək istəyini azaldır, maddələr mübadiləsini sürətləndirir, artıq yağları yox edir, qəbizliyi aradan qaldırır. Təbii ki, qəbizlik problemi həll olunsa, artıq yağlar yox olsa, arıqlamaq daha da asan olar. Qatığa zəncəfil, darçın və sarı kök qatın. Həftədə 2 dəfə yiyin və artıq çəkidən xilas olun. Ədviyyatlı qatığın faydalarını tək-tək də sadalamaq olar. 1. Yel xəstəliyinin müalicəsində xeyirlidir. 2. Köpü azaldır. 3. Qarın nahiyəsindəki yağları yox edir. 4. Artıq çəkidən xilas edir. 5. Şirniyyat hərisliyini yox edir. 6. Qan dövranını sürətləndirir. 7. Ümuniteti artırır. 8. Maddələr mübadiləsini sürətləndirir. 1 kasa qatığa 1 çay qaşığı zəncəfil, 1 çay qaşığı sarı kök, 1 çay qaşığı darçın tökün. Qarışdırın. Bu qarışımı yatmazdan 4 saat qabaq yiyin. Çünki bədən gecələr yağ əridir. Ədviyyatlı qatıq gecə boyu maddələr mübadiləsini sürətləndirir. Beləcə bədən daha çox yağ əridir. Qatığı yeyəndən sonra yatana dək ən azı 4-5 stəkan suyu oturduğunuz yerdə udum-udum için. Uşaq əmizdirən gənc analara və hamilələrə ədviyyatlı qatıq yemək olmaz. Bu qarışımı həftədə cəmi 2 dəfə yiyin. Artıq istəsəniz, əks təsiri ola bilər. Ədviyyatlı qatığı yemək üçün yaş fərqi yoxdur. Qarışım üçün qatığı evdə özünüz də hazırlaya bilərsiniz, marketdən də ala bilərsiniz. Çalışmaq lazımdır ki, az yağlı qatıq olsun. Qarışımın enerji dəyəri 130 kaloridir. Nəzərə alsaq ki, iştahlı insan gün ərzində yeməklə bərabər 2000 kalori qəbul edir, bu normal rəqəmdir. Ədviyyatlı qatıq ən gözəl pəhriz vasitəsidir. O, iştahı da normaya salır. Beləcə, insan gün ərzində müəyyən normada yemək yiyir. Özünü olduqca yüngül və çox rahat hiss eləyir. Hərəkətlərinin elastikliyi artır. Ədviyyatlı qatığın bədəninizdə gördüyü işə qabyan mayeni misal çəkmək olar. Necə ki, tavanın dibinə hopuş yağı qabyan maye təmizləyir, eləcə də ədviyyatlı qatıq bədəndə yığılıb qalan yağları əridir. Əgər qabyan mayeni istifadə edərkən süngər şərtdirsə, ədviyyatlı qatıq yediyiniz müddət ərzində də idman hərəkətləri yerinə yetirmək mütləqdir. Bir sutka ərzində bədəndəki artıq yağları necə əritmək olar? Bu videoda heyrətləndirici bir diyet proqramını açıqlayacağım. Gün ərzində dediklərimə əməl etsəz, fərqi özünüz də görəcəksiniz. Günün səhərsi qarın piylərinizin yavaş-yavaş yoxa çıxdığını hiss edəcəksiniz. Qarın piyi bədəndə ən çətin əriyən yağ hesab olunur. Arıq adamlarda belə qarın nahiyəsindəki artıq yağlardan əziyyət çəkmə halları müşahidə olunur. Unutmayın ki, kök olmaq sağlam olmamaq demək deyil. Arıq adamlarda da daxili orqanların ətrafında yağlanma müşahidə olunur. Təkcə qarın və bel nahiyəsində toplanan yağlar çox ziyanlıdır. Daxili orqanların ətrafına yığılan yağlar orqanizmdə problemlər yaradır. Qaraciyərin yağlanması kimi. Bu hal baş verməsin deyə sadəcə pəhriz bəs eləmir. Küllü miqdarda detoks lazımdır. Videoda izləyəcəyiniz bir günlük detoks proqramının məqsədi də elə budur. Orqanizminizin detoksa ehtiyacı olub-olmadığını özünüz də anlaya bilərsiniz. Ürək xəstəlikləri, qan təzyiqinin yüksəlməsi və xərçəng əmələ gəlməsinin qarşısını almaq üçün də detoks faydalıdır. Əvvəlcə belinizi ölçün. Əgər xanımın belinin ölçüsü 89 cm-dən aşağıdırsa, narahat olmağa dəyməz.
Yox, rəqəm 89-dan böyüdüsə, sağlamlığınızın qeydinə qalmağa gecikməyin. Kişilərdə isə bu rəqəm 101 cm-dir. Bədən formanızına da diqqət etməliyik. Məsələn, armudu yoxsa alma forması. Armud formasında çanaq belə nisbətən daha böyükdür. Alma forması armuddan daha risklidir. Çünki artıq yağların bel nahiyəsində yığıldığını göstərir. Deməli, bel çanaqdan genişdir. Beləliklə, bir günlük detoksla yağ əritmə proqramımıza başlayaq. Klassik diyet proqramlarına əməl etməyin çətinliyini hamı bilir. Bizim detoks proqramımız isə biraz fərqlidir. Həm orqanizmimizi təmizləyəcək, həm də kalori itirməyimizə səbəb olacaq. Çay içməyi məsləhət gördüyümüz bu diyetdə enerjisiz də qalmayacaqsınız. Proqrama saat 8-də başlayın. 1 stəkan limonlu isti su için. Saat 10-da isti halda portağal yaxud alma şirəsi için. Saat 12-də 1 stəkan yaşıl çay süzün. 1 saat sonra otaq temperaturundakı yerkökü suyunu için. Saat 3-də də təbii bitki çayı hazırlayın. Saat 5-də təbii meyvə suyunu içmək zamanıdır. 2 saat sonra yaşıl çayla fincanınızı təkrar doldurun. Saat 9-da greyfurt suyunu otaq temperaturundakı suya qatıb için. Son dəfə yatmazdan öncə saat 10-da günə başlayarkən içdiyiniz limonlu sudan təkrar için. Yuxudan duranda bədəndəki yağların əridiyini özünüz də hiss edəcəksiniz. Əlavə etməyin. Şəkər qətiyyən olmaz. 24 saat ərzində yeniliyi hiss edəcəksiniz.